Mirzə Abdullayev Mirzə Bəyev onu mübarizə aparır və qayda pozulub. Anaz Abdullayev tərəfindən qayda pozuldu. Cərmə zərbəsini Inter futbolçuları yerinə yetirəcəklər. Bəli, burada Abdullayev topa oynamırdı. Sırf rəqibin artıq son anlar ilk hissədə ötürmə qapı qarşısına və top qapıdan keçir. Bəli, top qapıdan keçir əslində maçlar. İnqilab Məmmədov bir anda düşündüm ki, yenidən cərmə zərbəsini yerinə yetirməyə qərar verəcək, ancaq top qapıdan keçir. İnter futbolçuları hesab açırlar. Qarşılaşmanın 45-ci dəqiqəsində. Təkrarı bir daha izləyəcəyik. Paçana Txadadze topu başla qapıdan bax belə keçirir. Rahim Məmmədov gənc müdafiəçi topa mövqe səhvinə yol verir və Paçana Txadadze topu qapıdan belə keçirir. İnter zəfərmasıdır. Pressing devam edir və Dennis Mezzacoli topa keçirir. Dennis Mezzacoli. Dennis Mezzacoli. Julius Mavoy'un səhvindən sonra Dennis Mezzacoli hesabı 2-0 çatdırır. İkinci hissənin əvvəlində Inter hesabı artırır. Dennis Mezzacoli topu Aqil Məmmədovun qoruduğu qapıdan keçirir. Bu efsanda təbii ki ciddi səhv məhz Julius Vobayın adıyla bağlı oldu. Topu özündə çox saxladı. Kritik vəziyyətdə topu itirdi və təbii ki daha sonra Dennis Mezzacoli topu qapıdan keçirməyə də çətinliyi çəkmədi. Inter 2, Neftçi 0. Gözlənilənlərin əksinə hesabı dəyişən qapıda Inter oldu. Bu futbolçu Rusiya Premier Ligasında eyni zamanda Kayserispor'un şərəfini qoruyurdu, xatırlayırsınız. İrəli ötürmə, Arif Daş Dəmirov hücum davam edəcək. Top topa keçir. 3-0. Paçana Txadadze. Hesab artıq 3-0 olur. Arif Daş Dəmirovun ideal ötürməsi və Paçana Txadadze özünün ikinci, komandasının isə üçüncü golünü vurur. Inter 3, Neftçi 0. Inter'in üstünlüyü daha da artır əslə maçlar. Və indi bilir. İkilər arasında. Stadionda və biz izləyirik. Inter hesabı 3-0 edir. Nəfəyal boşluq bu futbolcu. Enfor Hacıyev ileri götürme. Oyundan kenar vəziyyət yoxdur. Afəliyev ve Hakim İngilov Məmmədov hansı qərarı verəcək? Ve Səlahət Ağayevə qırmızı vərəqə. Səlahət Ağayevə qırmızı vərəqə. Interin kapitanı meydandan qovulur. Rauf Əliyevə qarşı qaydana pozulur. İzləyirik təkrarı. Və bu hərəkətinə görə meydandan qırmızı vərəqə ilə qovuldu Səlahət Ağayev. İndi Neftçi üçün yaxşı vəziyyət yaranır. Oyuna Elşən Poladov daxil olmalıdır. Bu mütləqdir. Qaxaber Txadadze meydandan kimi çıxaracaq? Meydandan kim çıxacaq? Paçana Txadadze. Bəli. Qaxaber Txadadze artıq hücum barədə düşünməyəcək. Bu təbii qarşılanır. İki golun müəllifi Paçana Txadadze meydandan çıxır. Və Elşən Poladov oyuna daxil oldu. Elşən Poladovun qarşısını kəsir və İnqilab Məmmədov ona çox güman ki, bunu bildirir ki, əgər qapıçını hərəkətinlə yayındırsan, onda oyundan kənar vəziyyət qeyd alınacaq. İşarə verilir. Cərmə zərbəsi yerinə yetirildi və top tirə dəyərək meydandan çıxır. Top qapı tirinə toxunaraq meydandan çıxdı. Ernest Enfor. İzlini təkrarı çox yaxşı yerinə yetirmişdi cərmə zərbəsini. Sadəcə azad.
zambu önüne seçilen kamandalardan biriydi ve indi. İngilan Mehmedov penaltı teyin edecek. İngilan Mehmedov 11 metrelik cerime zerbesini teyin edir. Top Inter kamandasının futbolcusunun eline tokundu. İzleyin tekrarı. Top ele tokunmuştu ancak bu cermin medançası daxil edilir yoksa yok. İndi deyil biləcək. Təxminən cermin medançası xətti üzerinde və yaxud da yəni, hakim idi topa daha yaxın idi və o vəziyyəti daha yaxından görürdü. Penalti təyin oldu. 50 oyun var idi və indi penalti yerinə yetiriləcək. Topun yanında isə Rauf Əliyev var. Elşən Poladov və top da bunun üstündən keçir. Rauf Əliyev bu imkan əldən qaçırır. Bu imkan əldən qaçdı, əzizim qardaşlar. Çox yaxşı vəziyyət yarana bilərdi. Psixoloji üstünlük tamamilə Neftçinin. Sarı vərəqə Mir Hüseyin Seyidov'a göstərilir. Daha doğrusu kırmızı vərəqə. Mir Hüseyin Seyidov meydandan qovulur. İnqilab Məhmədov meydandakı futbolçuların sayını bərabərləşdirir. Mir Hüseyin Seyidov da meydandan qovulan futbolçu olur. Səlahət Ağayevdən sonra. Bax bu hərəkətinə görə. Oyuna sonradan daxil oldu Mir Hüseyin Seyidov. Zakolli, Elvin Məmmədov. Məmmədov. Məmmədov, Elvin Məmmədov. Məmmədov, qapçı təkrar zərbə. Elvin Məmmədov öz fərdi üstünlüyü və texnikası ilə yenə də ön plana çıxır. Əla keçdi rəqibinin. Divar ötürməsi də yaxşı alındı və əvvəlcə Agil Məmmədov komandasını xilas etdi, ancaq topa daha tez çıxan Elvin özü ilə hesabı artırır. Inter 4, Neftçi 0. Təkrarı bir daha izləyək. Agil Məmmədov əvvəlcə yaxşı oynadı, ancaq Elvin yenə də topa özünü daha tez çatdırır. Və komandırma beləcə keçirir. Kamil Tasinov orada neyi gözlüyüdü? Sona qədər mübarizə parmağı olub keçirir futbolçu. Foş. Ernestin Foş. Enfoş. Topu özünde saxlayır. Abdullayev. Yeniden Ernestin Foş. Neftçinin hücumunu izleyek. Və 11 metrli cərmə zərbəsi. Çox maraqlı. Və həqiqətən də gözlənilməz hadisələrlə keçir qarşılaşma. Daha bir penalti. İnqilab Məmmədov 50 oyuna görə 11 metrlik cərimə zərbəsini təyin edir. Burada 50 oyun var. Bəli, top İsulaşvili'nin qoluna toxunmuşdu və topun istiqaməti dəyişdi. Hakim də haqlı olaraq penaltini təyin edir. Birinin bu penaltini isə Ernestin Foş yerinə yetirməyə hazırlaşır. Elşən Poladov yenə qapısında diqqətli görünür. Enfoş və yenə top qapıdan keçmir. Yenə top qapıdan keçmədi. Elşən Poladov günün bəxtli futbolçudur. Oyuna daxil oldu. Çətin vəziyyətdə top qapı tir edərək meydandan çıxdı. Penaltidən Rauf Əliyev yararlana bilmədi və daha sonra penalti zamanı Ernestin Foş topu qapı tirinə vurur. Və